Salam değerli izleyicilerim, ben Reysaz Eşan Usta, yine sizinleyim. Bugünleri ben Audi markalı avtomobilinin çekişini edip size göstermek istedim. Maşın bura gelip, metalik renkdedir maşın. İlini bilmirəm nədir, hoşum yiyesi. Xayiş elədi ki, yəni bu hissələri, bəzi yerleri yəni rastqalıyım mən. Maşın yüngül toxunma olur maşında, yəni kırla əzilib belə deyək. Bunu size göstermek istedim. Bu Audi'nin kırlasıdır, gördüğünüz kimi. Böyle bir şekildedir kırla. Böyle. İpi de üstünde hediye veriblər. Böyle bir şekilde. Təzə kırladır. Yani üstten çıkmadı ama kırla ideal vəziyyətdədir. Həqiqətən. Yani əzi, batıq, matıq heç nə yoxdur. Mən özüm baxmışam buna. Ve maşın da budur. Audi. Onu belə şeylərə görə yəsi gətirib, burada bilmirəm nə iş görüblər, nə iniblər. Şunun bu hissələrdə xoşa gəlməz yerlər ki var. Şunun bir sözlə yəsi bunu çox istəyir. Onu sizə deyim. Belə cızıqlar, zatlar, nə bilim, xoşa gəlməz şeylər var. Rəngdəki gördüyünüz kimi qətiyyən, lak yəni ölüb yoxdur. Amma damı zavaskoydu, dam zavaddı. Damda bir qüsur yoxdur. Yüngül belə az bir miqdarda batıq ki var. No, niço, yiyəsi yəni, o yiyəsini qane eləyir. Maşın belə vəziyyətdədir. İnşallah bunu sökürəm mən. Bir şey qalmayıb. Qabağda bir iki dənə voltlar qalıb, onları açandan sonra. Əsas burada görülən işlər kırla kraskalanacaq, bumper və bu tərəfdə belə bir üsurlardır. Oxşun bir sözlə maşını belə qərara gəldim ki, maşını voltqa kraskalayım. Yəni bu kırladan aşağı. Bura yəni stoyka deyil, bura bu kırladır. Bu arxa kırladı gəlir. Düz qabağa qədər gəlir arxa kırla. Bu kırladan aşağı kraskalacağım. Bumperler yəqin ki üstünde kraskalayacağım. Çünkü yəsində maşın təzirli lazımdır. Ona göre de belə qərara geldi ki, yəni faralar zatlar bağlansın, arxa stoplar bağlansın. Burada gördüğünüz kimi məndən qabaq kraskalayıblar. Ama ne kadar da olmasa bazardığım kadar çalışacağım ki stopları çıxardım ki, ki lakı axıra kadar tamamlayayım. Gələcəkdə soyulma olmasın. Lak belə bir şekildedir. Bəzi yerlərdə yəni ümumiyyətlə solub, amma lotka kraskalayacağım. Padnoşkalar zatlar, yəni belə bir şəkildə deyib bunu. Qapıların ətəkləri zatları belə xoşa gəlməz şeylər ki var. Qalan hər şey, detallar normaldır. Detallarda bir qüsur yoxdur. Yəni yüngül haradasa yüngül bir batıq zat olsa dedi ki, yəni əhəmiyyət vermə, sadəcə olaraq kraskanı abadlaşdıraq və lakı normal olsun. Bunu da bazardığım qədər eləyəcəm. İndi başlamışam sökməyə, dəyərli izləyicilərim. Hal-hazırda sökəndən sonra gruntovka işləri, zatları nə lazım olsa eləyəcəm. Kraska vurmamışdan qabaq bunu sizə ətraflı çəkib göstərəcəm. Beləliklə maşının bütün şpoklovka, gruntovka işi tamamlanıb. Maşını bu saat bağlamışam mən. Hal-hazırda maşın kraska hazır vəziyyətdədir. Birazdan maşını kraskalayacağım. Gördüyünüz kimi bu kırlağını da dəyişmişəm. Əziyə kırla jetullandı getdi. Və hazırlamışam. Necə lazımdırsa, yani bu qalarına qədər vurmuşam. Toz qatı içəri getməsin. Kırladan aşağı kraskalanacaq. Damın tinindən aşağı kraskalanacaq. Və indi mən başlayıram kraskaya. Qurşu tirlərin başlarını bağlayayım. Və başlayacağım kraskaya, dəyərli izləyicilərim. Maşının tam olaraq kraskasını vurmuşam. Lakı da vurulub. Burada bilmirəm
nə eləmişdilər, nə iş görmüşdülərsə, maşına nə komponent işlətmişdilərsə, bəzi yerlərdə çürümə getdi, nəsə bunları mən bərpa elədim. Çox yerlərdə çürümə getdi, amma nə qədər də olması mən onları təzdən gözləyə-gözləyə şukurkalayıb, təzdən kraska, edalinə işi, lakını vurmuşam. Maşın belə bir şəkildədir, çıxıb, dəyərli izləyicilərim. Burada, yəni, dediyim kimi, mən burada yəni ideal iş görməmişəm. Sadəcə olaraq, yiyəsi bunu istəyib ki, üzdən asvijit eləyək bunu, üzdən asvijit eləyək. Yəni, bu onun, belə deyək, bunu dərinə işləmək üçün buna yaxşı büdcə lazımdır. Bu adam da, yəni, yaxınım, tanışım olduğuna görə, yəni, mənə çox xahiş elədi ki, bunu əməlli başlı bir normal bir vidə salaq ki, kraskası tamamilə ölmüşdü, bildiyiniz kimi. Lakı zadı hamısı solmuşdu. Çox belə bərbat vəziyyətdə idi maşın. İndi şükür Allah ki, maşın yaxşıdır. Zazorlar, zadlar hamısı yerində, qaydasında, hamısı gözəl bir şəkildə. Yəni, maşın belə deyək də normal vəziyyətə düşdü. İndi maşını mən bunu ətraflı göstərməyəcəm daha. Çünki maşını yığandan sonra sadəcə olaraq şəkili qoyulacaq. Belə bir şəkildə də maşın qoy, sizə göstərim. Qabağı bamperdir, üstündə kraskalandı, çünki protiva dumanlar bağlanıb və dalinə işi yenə də öz işimizi görmüşük. Təkərləri bağlayacaq, patkliniklər təkərlər bağlanacaq, faralar zatlar hamısı bağlanacaq, stoplar zatlar. Güzgülər də bunları müvəqqəti elə belə üstünə aldırmışam, üstündə kraskalamışam ki, yəni tutmağa yerim yoxdur, ona görə bu hissədən belə kraskalanıb daha aşağıya qədər. Belə bir şəkildə dəyərli izləyicilərim. Təşəkkür edirəm. Var olasınız, minnətdaram. Mən izlədiyinizə görə. Like qoymağı unutmayın. Abunə olmağı unutmayın.